start. Boy, dark, body, you with the push fork. Better grip walk, this is real talk. Smoke, push, and push, then we peel off. You're still running with the wheels off. Always looking for the best crawl. 5 dakika hazırlaşım gelirim. Salam əziz dumansevərlər, Fotopolis'in növbəti buraxılışı ilə qarşınızdayıq. Bugünkü qonağın dünyaca məşhur kickboksçu, əslən Azərbaycanlı idmançı Çingiz Alazıdır. Çingiz vətənə xoş gəlmisən. Çox sağ olun. Və havalimanından qayıdan kimi çəkilişimizi başladıq. İlk təsiratlarını bilmək istədik. Vətəndə 4 il olmamışdım. Çox döyüşlər var idi. Elə bu top 5 döyüşçülərə düşəndə çox çətin döyüşlər var idi. Ona görə məşq eləyirdim. Çox Aziyada idim, Singapurda, Taylandda zborlar aparırdım. Elə vətənə gəldim, çox sadam üçün mən buradayam. Çox vaxtı gələn verdik. İndi 5 gün burada olacağım, 5 günə daha çox şey görmək istəyirəm. Qardaşları, çox burada idmançılar var, qardaşlar. Havalimanında gəlmişlər sənə dostların və Meyze qarşıladı, o haqda danışadın. Sağ olsun kim gəlmişdi, çox media adamlar intervyu götürdülər bizdən. Ondan sonra çox fanatlar gəlmişdi, balaca çempionlar. Yenicə One Championship'in qalibi oldun və qızıl kəmərinlə dərhal vətənə, Azərbaycana gəldin. Kəmərimiz də buradadır. Qızıl kəməri, ondan qabaq Silver Belt. Gümüş. Gümüş kəməri udduk. Bir il öncə səhv eləməmişsin. Bir ilin içində iki kəməri udduk. Gümüş kəməri üç döyüş udduk. Birinci Fransızdan Semisan'ı nakaut elədi, ikinci döyüşü Taitz'ı nakaut elədi, Jonathan Wood. Üçüncü döyüşdə City Chai'dan döyüşürdü. O dünyada 6 il nömrə 1 idi. O Glory'da, Glory 6 dəfə olmuşdu. Ondan qabaq çox organizasiyalarda dünya çempionu idi. Biz onunla Martın 2022-ci ildə döyüşdük. Ondan o kəməri udduk. İndi bundan sonra da 9 ay biz qızıl kəmərə məşq eləyirdik üçün onu döyüşməyə. İndi bir də bir həftə bundan qabaq Taylandda Super Bowl-la döyüş apardı. İkinci qızıl kəməri də udduk. When we run down this rain, right wrist and left wrist, that's rain. She said, walk on, what's going on? Why am I wet? Yeah, that's rain. Call when we run down this rain, right wrist and left wrist, that's rain. She said, walk on, what's going on? Why am I wet? Yeah, that's rain. Call when we run down this rain, right wrist and left wrist, that's rain. She said, walk on, what's going on? Why am I wet? Yeah, that's rain. Call when we run down this rain, right wrist and left wrist, that's rain. She said, walk on, what's going on? Why am I wet? Yeah, that's rain. Gümüş kəmər sənə çox güclü motivasiya verib ki, bir ilin ərzində, yəni sən dərhal qızılını, necə deyərlər, əldə elədin. Hansı döyüşün səncə daha ağır keçdi? Gümüş bu döyüşə görə mənim çox motivasiyam var idi. 3 döyüş udmaq lazım idi. O 8 döyüşçülərin içində bütün dünyada nə şey var, 10 ilin içində top 5 döyüşçü hamısı oradaydı. Biz də onu udduk, gücüm çox oldu, motivasiyam ondan da çox oldu. Bu da axırıncı döyüş Taitz'dan, Super Bowl'dan. Ayrı üzrə keçdi. Bundan sonraki hədəfin nədir? Yəni, özünü hansı zirvədə görürsən? İnşallah 7 aydan sonra döyüşümüz olmalıdır. Zaşita deyirlər ona. Poison. Kəməri qorumur. Düzdüm. Bizim City Chai kimdən döyüşmüşdüm finalda. O döyüşəcək Marat Grigoryandan, Giorgio Petrosyandan kim udacaq? Bizdən qızıl kəmərə döyüş yaparırıq. Mən bilən, bu yaxında sən həm də planetin ən güclü kickboksçu seçildin, bu haqda da məlumat verərdin. 10 ilin içində çox idmançılar, top 10 pound for pound döyüşçülərin içində idik. Biz bu döyüş qabağa ikinci idik, nömrə
bunu udandan sonra biz birinci nömrə bütün dünyada, bütün idmançıların, kickboks idmançılarının kitində biz birinci nömrə idi. Bu səni necə deyirlər arxayın eləmir ki, hə? Hər şey bitdi, mən planetin ən güclüsüyəm, yəni bundan sonra artıq marağı qalmır, belə bir fikirlər keçmir alından, yoxsa daha da... Mənim müəllimim döyüşdən sonra dedi, Çingiz, arzun var idi, sən çatdın o arzuya, indi ondan da böyük döyüşlər ola bilər qabaqda, döyüşlərinə fokusda ol, məşqinə fokusda ol, elə inşallah intervyudan sonra mən məşqim var, hər gün... Fərq etmir, yəni fərq etmir. Hətta sən... Otelə gələndən sonra yemək də yeməmişsən və çəkişdən dərhal sonra məşq eləyəcəksən. Düzdür, eləyəcəyib, o problem deyil. Yəni uzun yol, aradasa 3 saatdan çox... 3 saatdan çox uçduyub, o problem deyil. Ondan da artıq uçurduyub, ondan sonra da məşq eləyəcək oteldə. İndi 1 saatdan sonra inşallah 1 saat, 2 saat məşq eləyəcək. Çingiz, sən Gürcistanda doğulmuşsan, daha sonra Belarusiya, Minsk'a köçmüşsən və orada böyümüşsən. Düzdür. Gürcistanda, Qardaban rayonunda, Candar kəndində doğulmuşam. 94-cü ildə ailəmlə Minsk'a köçmüşük, elə o vaxtdan orada da yaşayıram. Uşaqlığın orada keçib, idmana da yəqin ki, orada başlamışsan. 9 yaşımdan idmana başlamışam, klubda, Çinuk klubunda. Ondan sonra 2016-cı ildə titulundan qabaq biz böyük klub açdıq, Gridin Gym. Mən müəlliminin adına zal açdım. Gridin Gym zalda məşq eləyirik. Kariyeram başlamışdı Belarusiyada 9 yaşımdan. Oradakı məşqlərin, məsəl üçün, Belarusiya idman məktəbinin fərqi səncə nədir? Hər ölkənin özünün stili var. Belarus kickboksda, Muay Thai'da çox güclüdür. Hər dəfə birinci, ikinci yerlər dünya çempionlarında hər dəfə alırdılar. Mən də döyüş aparanda hər dəfə çox güclü Belarus kickboksda idi, Muay Thai'da. Tayland, Belarus, Rusiya, Ukrayna, ondan artıq ölkələr güclü yoxdur. Səncə xüsusi cəhəti nədir? Yəni, səhv eləmirəmsə, siz də daha çox qarlı havada məşq eləyirsiniz, hamama gedirsiniz. Yəni, bunların pək bir üstünlüyü var. Yəni, bunun da köməyi var, düzdür, köməyi var. Həftədə iki dəfə hamama gedirik, Rusiya hamamına. Amma hamamdan, iş hamamda deyil, məşqlərdədir. Çox güclü mənim müəllimim var, Andrey Gridin. Onun 40-dan artıq dünya çempionları var. İndi də One Championship-da iki dənə kəmər bütün post-sovetski prostranstvada, Rusiya, Ukrayna, Belarus, keçmiş sovet ölkələr düzdür. İki dənə çempion, One Championship-da bizim klubdadır. Kickboksda indi nömrə bir klub bizim klubdur. Demək olar ki, dünyanın əksər ölkələrində karantin rejimi tətbiq olanda Belarusda bu olmadı və sən məşqlərini necə deyirlər dayandırmadın, idman zalları açıq idi və s. Pandemiya vaxtı çətinlik var idi ki, döyüşlər yox idi. İdman hər gün idman eləyirdi, məşqə gedirdi, amma döyüşlər olmayanda idmançı nə də deyim, belə, motivasiyası, motivasiyası daha olsaydı, enerji döyüşə lazımdır, amma çətinlik ona görə idi ki, döyüşlər yox idi. Amma məşqdə də çətinlik olmur. O, hər gün mən məşq eləyirəm, məndən ötürü məşq, birinci yatmay, məşq. Və qidalanmanda yəqin düzdür. Ki. Sən ürəkdə məşq eləyəndə, qabaqda motivasiya o döyüş qabağı olmalıdır, düzdür. Amma yaşayış motivasiyan sən ürəyində olmalıdır ona görə. Məşqlərdən əlavə uşaqlığın da necə deyirlər orada keçib, maraqlı xatirələrindən danışardın. 9 yaşımdan mən idmandayım. Belə çox hamısı da idmanlandır. Yaşayışım bütün idmandaydı. Çox məktəbə getmişəm. Məktəbə də gedirdim, universitetdə qutarmışı, texnikum qutarmışı. Amma belə
oxumaqda çox kömək eləyiblər. Məşhur Azərbaycanlı idmançılarla əlaqəm var, dostluğum var. Mənim yaxşı qardaşlar Xayal Caniyev, Alim Nabiyev, Rafael Fiziyev, Parviz Abdullayev, hamısının dost eləyirik, qardaşdır, bir yerdəyik hər dəfə. Xayal bizim verişin qonağı da olub. Çox yaxşı, yaxşı qardaşdır. Bir-birimizə böyük hörmətimiz var. Elə Xayaldan, Superbondan döyüş qabağa söhbət eləmişdik. Mənə taktika dedi üçün belə-belə Xayal da döyüş aparmışdı Superbondan. Udmay bu döyüşü çox bizdən ötürü vacib idi. Alim də buradadır, Hindi də buradadır. Alim də elə iki gün bundan qabaq zəngləşdik. Dedim ki, mən vətənə gedirəm, vaxtın olsa gəl. Bir yerdə yığıldıq, indi hamımız bir yerdəyik. Hər bir idmançıya mən dəstək oluram. Ona görə idman çox yaxşıdır. Azərbaycanda olacaq, ayrı ölkələrdə balaca uşaqlar baxır bizə. Biz ona örnək olursunuz. Düzdür, motivator, böyük motivatordur. Nə lazımdır məndən, mən hər dəfə deyirdim Belarusiyada, Avropada, master klaslarda da deyirdim üçün. Mən buradayım, siz mənə baxırsınız, gələcəkdə belə böyük çempionlar ola bilərsiniz. Əsas özünə inam olsun həyatda. İnşallah hər dəfə məşq deyiləndə ürəkdən eləməlisən. Sən deyirsən ki, uşaqlar indi baxırlar sənə və motivasiyalılar öyrənirlər. Və sən uşaqlıqda kimə baxmısan, motivasiyalmısan? Hansı bir idmançını özləyir? İdmançılar çox idi kimə baxırdım. O Kabirdə, Kabir Maxda onda döyüşürdülər. Çox idmançılar. Amma 16 yaşımda müəllimim Andrey Grizin dedi ki, Çingiz, sən özün özünə baxmalısın. Gələcəkdə inşallah sən eləməlisən ki, böyük çempion olanda sağ uşaqlar baxsın desinlər ki, mən Çingiz Allazov kimi döyüş stilində olmalı istəyirəm. Ona görə biz tamam konsentrasiya özümüzün stilimizə eləyirdik. Yəni, özün bir tərz yaradırsan, döyüş tərzi ki, məhz bu Çingizin tərzidir. Yəni, kiməsə baxıb necə dəyərlər götürmürsən. Bu döyüşdən sonra bütün dünyada nə boyda kickboksörlər var, nə boyda balaca kickboksörlər var. Hamısı indi bilir ki, kimdir Çingiz Allazov. Bütün Mirdə ilə nokaut birinci nömrü bütün dünya kickboksörlərinin içində heç kim belə nokauta eləməmişdi. Ona görə mən ürəkdən deyə bilərəm ki, mən dünyada birinci nömrə kickboksoram. Bayaq da deyirsən, təlim məşq toplanışlarına çox vaxt Taylanda gedirsiniz. Ümumiyyətlə, döyüş idman növlərinin təlim məşq toplanışları orada keçirilir. Yəni, niyə məhz Taylandda? 2022-ci ildə mən 6 ay Taylandda məşq aparırdım. Bu döyüş Superbondan 2022-ci ildə olmalı idi, dekabrda. Ondan qabaq mən 3 dəfə Taylanda uçdum, sonra Minsk'a getdim. O deyilər üçün aklimatizasiya. Yeni ili də əlbəttə, yəni hava dəyişir. Düzdür, 4 saat, 5 saat vaxt dəyişilir. Yeni ildə mən Taylandda oldum, ailəmi görmədim, bütün dostları, qardaşlarımdan bir yerdə döyüdüm. Amma mən özümün müəllimimlə bir yerdə idik. Məşq eləyirdik. O yanvarın da 13-ü, 14-ü biz Bangkokda döyüş apardık. Bütün vaxtımızı 6 ay Taylandda idi. Nəyə görə biz orada olduq? Kickboxer kinoya baxırsınız, Jean-Claude Van Damme'la, o Taylandda yaşayırdı, məşq eləyirdi, biz də elə. Səncə havasına görədir, yoxsa artıq hər kəsin beynində, necə deyərlər, Tayland, kickbox, ona görədir? Hər adamı da individualdir. Məndən ötürü bu bir ay, iki ay döyüş qabağa mən harəsə uçmalıyam. Tayland da çox, çox yaxşı, nəyə görə? Mənim müəllimim yanımdadır. Yaxşı zallar var, sparring partnyorlar var, sparring idmançılar var, kimdən bir yerdə sparring aparmalar.
Sözsüz ki, yarışlarda, döyüşlərdə zədələr də az olmur. Yəni, bunun bərpa prosesləri necə baş verir? Zədə yaxşı bir şey deyil. Mənim bir problemim var idi. İki dəfə operasiya eləmişdik əlimdə. 4 il mən bir əldən döyüşürdüm. Heç kim bilmirdi ki, kabiri zadı, kəmərləri zadı, çox kəməri biz bir əlimizdən döyüşürdük. Ayaqlardan bir də bir əldən döyüşürdük. Doğrudan qeyri-adi bir şeydir. Hə. Yəni, sən onu necə gizlətmirsən? Belarusda dokumentalli kino kimi çəkdilər bizim o bu problemə görə. Biz də sonra iki dənə kabirin kəmərini udduk bu problemdən, əlimizdən. Bu problemiyə görə biz ondan artıq ondan güclü olduk. Bu, nə deyim, zədə mənə kömək elədi ki, mən özümün stilimi, döyüş stilimi, ondan artıq eləyim ki. Necə deyirlər, zədə bərpa olandan sonra sən bir əllə bacardığın, hələ ona ikinci əldə gələndə sanki düzdür. Sanki artıq normal bir insan üçün üçüncü bir əl gəlir. O düzdür. Düzdür, bir də 100% sən zədiyi sevsən, nə deyim, olsa kömək eləsən, döyüşlərdə, məşqdə, zədə, sən ondan güclü olarsan, onda döyüşə çıxıbsa deyiləndə o problem deyil, səndən ötürü zədə heç nə olmayacaq. Başqa idman növlərində hansılara marağın var? Aziyada olanda, Taylandda, Filipinada, bu dəfə çox dünya çempion futbola baxırdım. Çox həyət. Ondan qabaq 2007-ci, 10-cu illər kimi baxırdım. Arsenal komanda xoşuma gəlirdi hər dəfə. Orada Fabregas oynuyordu, Thierry Henry. Ondan sonra özümün idmanında idim. Amma bu vaxtı, bu dəfə dünya çempionada baxdım. Hansı dünyaya azar keçirirdin? Birinci Marokko. Mərakeşə. Hə, düzdür. Amma ondan sonra müxaxırda Argentiniya. Messi. İdmandan kənar maraqları necə? Yəni, boş vaxtın olanda nə edirsən, necə istirahat edirsən və yaxud bəlkə də nəsə bir bacarığın var? Pandemiya vaxtda mən ayrı bir samitdə olmuşduq. Çoxsu yerimiz də var idi, restoranlarda, zallarda çoxsu. Amma 2 il mən bütün çox şey yaşayışımdan kənara qoydum. 100% konsentrasiya idmanla məşğul oldum, 100%. Ona görə də bu kəmərləri biz uda bildik. Mən 100% konsentrasiya, bir də fokus olmasaydı məndə, mən bu kəmərləri uda bilməzdim. Nəyə görə? Sən hər gün məşq eləyə bilərsən, o problem deyil. Amma sən yaşamasan başında, yaşamasan idmanla, sən böyük kəmpiyon olamayarsan. Mən döyüşən reytingi döyüşlərinin içində idmançılar yaşayırlar onu. Ona görə onlar uxardadır. Ola bilər, sən hər gün məşq eləyəsən, amma yaşamayasan idmanla, sən böyük kəmpiyon olabilməsin. Sən olarsan kəmpiyon, elə də rayonlu kəmpiyon deyilər ona. Nə deyilər? Yəni, böyük hüdudları aşmayan. Düzdür. Küçük kəmpiyon olabilirsən, o düzdür. İdmandan kənar bacarıqlarından danışırıq. Geyim tərzi və s. Yəni, fotosesiyalar elətdirmirsən heç. Yəni, bizim verişimiz Fotoplus adlanır. Minskdə 2 gün bundan qabaq intervyu verirdim. Ondan sonra bu dəfə uçuluş qabağa 4 dənə intervyu kesti Minskdə, Belarusiyada. Ondan qabaq 2 il mən heç kimdən söhbət eləmirdim, intervyuya getmirdim. Tolka ingilis dilində, Singapurda. Bir də mən çox danışmayı sevmirəm nəyə görə? Hər intervyuda sən bir eyni söhbət olanda sən ekskluziv intervyuların ucu hamı bilirsən nə deyə bilərsən. Ona görə mən 2 il heç kimdən söhbət eləməmişdim. İndi bu iki kəməri udandan sonra lazımdır onu eləmək. Mən də vətənimə gəldim ki, hamıya demək, hamıya göstərtmək, bütün hər kəs bilsin ki, Mirdə, dünyada... Həm yerlimiz çox böyük nəticələrə qazanıb və gələn kimi də ilk bizə müsahibə verirsə, buna görə təşəkkürümüzü bildiririk sənə. Sağ ol. Mən istərdim sənin bir neçə fotolarını çəkim. Problem yoxdur.
Çünki sənin geyim tərzindən danışmaq istərdim. Hər dəfə mən sport geyinirəm, amma klasik mən sevirəm, klasik stili. Çox klasik paltarım var mənim. Məşhur brendlərlə müqavilən də olub hətta, onların siması olmuşsan. Düzdür. Gəzə-gəzə gəlib çıxdıq Dəniz Kənarı Milli Parka. Ümumiyyətlə, Bakıya gələndə hara getməyi sevirsən? Üçər şəhər görmüşdüm, bulvarda çox gəzmişdim. Elə o dəfə gələndə çox vaxtım yox idi, Bakı ilə yaxşı görəmədim. Bu dəfə vaxt tapacam, hər yeri görmək istəyirəm. Hara getmək istəyirəm? Bilmirəm, inşallah qardaşlar göstərər də Bakı. Çox burada yaşayan qardaşlar var, inşallah bir yerdə həmdə bir yerə gedərik. Müəyyən oldu ki, planetin ən güclü kickboksçularından olmağının səbəbi nədir və gözümüzün qabağında baş verdi hər şey. Havalimanından gələndən sonra heç bir istirahat eləmədin, çəkişimizdən sonra dərhal məşqə başladın. 1 saat yatdım, 2 saat yatdım, 10 saat yatdım. Vaxt o, hər dəfə məşqə tapmalısan. Hər gün mən məşqdəyəm. Bazar günü bir gün mənim relax günümdür, məşqim yoxdur. Ona görə deyirəm ki, kim baxır bizə, balaca çempionlar, fokusda olmalı da, hədəfə məşqdə olmalıdır. Biz sənə mani olmayaq, məşqinə davam elə. Mən sonunda təşəkkürümü bildirirəm, çəkilişlərimizə qatıldın. Təşəkkür edirəm, demək istəyirəm, mən fəxr etmişim, mən özümü vətənimə gəlmişəm. Sizə də sağ ol demək istəyirəm, sizin proqramınıza, Foto Plus proqrama inşallah baxacam. Bütün balaca çempionlara, bütün millətimə demək istəyirəm ki, biz buradayıq. Allahın köməyində qabaqda çox döyüşlər var, planımız var. Ona görə siz də bizə poddeşk eləyin, bütün idmançılara. Biz də qalağa gedəcək inşallah. Uğurlar üçün. Çox sağ olun. Sağ olun.